Microsoft Teams'dən istifadə, müəllim. Təhsil müəssisənizin qeydiyyatı uğurla bitdikdə, müəssisənizin əlaqələndiricisi tərəfindən müəllimlərə istifadəçi adları və parollar göndəriləcək. Məsafədən tədris platformasına daxil olmaq üçün teams.microsoft.com ünvanına müraciət edilməli, təqdim olunmuş istifadəçi adı və paroldan istifadə edilməlidir. Sistemə daxil olduqdan sonra, müəllimlər tədris apardıqları bütün qrupları görə biləcək, hər birinə daxil olmaqla tədris materiallarını yükləmək, onlayn mühazirələr keçirmək, tapşırıqlar verib qiymətləndirmək və tələbələrlə əlaqə yaratmaq imkanı əldə edəcəklər. Tələbələrlə bölüşmək istədiyiniz tədris materiallarınızı hər qrupa daxil olub, fayl bölməsində yükləyə bilərsiniz. Sənədləri yüklədikdə, tələbələrə bildiriş Activities bölməsinə göndəriləcək. Tələbələrinizlə istənilən vaxt əlaqə saxlaya, vacib elanları bölüşə bilərsiniz. Bunun üçün qrupa daxil olub, post seçib, elanı yerləşdirə bilərsiniz. Onlayn mühazirə keçirmək istədikdə, kalendar bölməsinə daxil olub, mühazirənin vaxtını təqvimdə seçməniz lazımdır. Bu zaman qarşınızda yeni pəncərə açılacaq. Burada mühazirənin mövzusunu Add Title hissəsinə, Add Channel hissəsinə isə mühazirəyə dəvət etdiyiniz qrupun adını və ya nömrəsini qeyd etməlisiniz. Save düyməsini sıxmaqla sizin təyin etdiyiniz gün və vaxtda onlayn mühazirəni keçirə bilərsiniz. Onlayn mühazirəni təyin etdikdən sonra bu haqda bildiriş bütün qrup tələbələrinə göndəriləcək. Onlayn mühazirəyə daxil olmaq üçün kalendar bölməsinə daxil olun və müvafiq mühazirədə Join düyməsini basın. Onlayn mühazirələrinizi yazıb yaddaşda saxlaya bilərsiniz ki, mühazirəyə qoşula bilməyən tələbələr onu dinləyə bilsin. Bunun üçün onlayn mühazirə başladıqdan sonra Start Recording seçin. Mühazirəni əvvəlcədən təyin etməmişsinizsə və anında mühazirəyə başlamaq istəyirsinizsə, istənilən anda kalendar bölməsinə daxil olub, Meet Now düyməsini sıxıb, daha sonra Join basmaq lazımdır. Daha öncə Zoom, WebEx və ya digər sistemlərdən istifadə edirdinizsə, həmin tətbiqləri Microsoft Teams platformasına inteqrasiya etmək çox asandır. Bunun üçün ekranın aşağı sol küncündə Apps düyməsini sıxın və istədiyiniz tətbiqi axtarışa verin. Daha sonra Add düyməsini sıxın. Tələbələrinizə tapşırıq vermək üçün Assignments funksionalına keçin və bizim növbəti videomuzu izləyin.